Avropa və Yerliyaqıdalar Paxtaxta aparlanışlar da həyata keçirilir. Hazırlıq mərhələsə də olaraq oyunlar zamanı Nəqliyyat Nazirliyi hərəkət istiqaməti dəyişdiriləcək avtobusların siyahısını açıqlayıb, amma onların hərəkət trayektoriyası hələlik bəlli deyil. Birinci Avropa oyunları ilə əlaqədar hərəkət istiqaməti dəyişdiriləcək marshrut avtobuslar bəlli oldu. Artıq Nəqliyyat Nazirliyi bununla bağlı xüsusi sxem sistem hazırlayır. Sxemdə oyunların təşkil olunduğu ərazilərdə Hərəkət edən marşrut avtobusları ünvanləri qəbul. Deyək ki, Ziya Beynədov prospektində hərəkətdə olan 133, 171, 101 saylı avtobuslar. Eləcə də Balıqçılıq müntəqəsində xəttə çıxan 120, 124, 88 saylı avtobusların hərəkət istiqamətində müəyyən dəyişikliklər olacaq. Hazırda xəttim üzərində işlər aparılır. Nəqliyyat Nazirliyindən verilən məlumata görə, onların keçiriliyi daha bir neçə gündə avtobusların hərəkət istiqaməti dəyişdiriləcək. Bu barədə məlumatlar verəcəyik. Tutaq ki İstiqlam növləri məhdud. Bizə bine, etməli, hafta, bu prospektdə yox alternativ bir yol olacaq. Yəni bütünlüklə prospektdə yox, başqa bir yolma gedəcək. Nazirlə Nazirlik istiqaməti dəyişdiriləcək. Autosluvarın mənzili başlanaraq çatması üçün alternativ yollar axtarır. Qrumdan bildirirlər ki, sənişindən bu alternativ yollar vasitəsilə əvvəlki qaydada istədikləri ünvanlara gedə biləcəklər. İşlərin həyata keçirilməsində məqsəd isə oyunlar arasında yollardakı poşa gəlməz halların qarşısını almaqdır proyektlə də təxminən 10 yaş çəkəcəksə bunların hər günə gedən uşaqları yarış stansiyasında səfirin məhdudiyyət olacaq. Yəni burada minlərlə səfət insanın vaxtında bu arxa çatdırılmasından gedir. İndi bizlər gecəvlər fürsət. Amma imkançı da ki yarışı saat 15:00-də başlasa vaxtında çatmar. Məlum istə uşaqlar avtomobil sürücüləri ilə xəbərdarlığı olunur ki, oyunlar ətrafsində mümkün qədər ictimai nəqliyyat vasitələrindən istifadə etsin.